Akşamınız xeyirli olsun Dilara xanım. Biz de sizi ve bizi izleyen bütün tamaşaçılarımızı salamlayırıq. Bəli, artık 16 gündür ki Laçın Xankəndi yolunun Şuşadan keçen hissəsində bu cür dinç aksiya keçirilir ve bu əzimkar, qətiyyətli, könüllü gənclərimiz ekologiyamıza karşı törədilən terrorun, cinayetin dayandırılmasını tələb edirlər. Bugün 16-cı gündə neler baş verdi, onun kısa xülasəsini sizə və tamaşaçılarımıza çatdıraq. Ümumilikdə geridə qalan 16 gündə səslənən şoarlar bugün də səslənməkdədir və gənclər hərarətli şəkildə, əzimkar şəkildə öz tələblərini irəli sürürlər və tələbləri yerinə yetirilənə qədər burada dayanacaqlarını bildirirlər. Ümumiyyətlə, aksiya dinc aksiyadır və bunun bir daha bugün şahidi olduq ki, buradan humanitar məqsədlərlə istənilən avtomobil keçə bilər, istənilən insan keçə bilər. Yeter ki, keçənlər humanitar məqsədlərlə, sülh məqsədi ilə keçsin və bugün səhər saatlarında məhz ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə ait iki avtomaşın Xankəndin istiqamətindən Laçın istiqamətinə heç bir məhdudiyyət olmadan hərəkət etdi və az öncə də Laçın istiqamətindən Xankəndi istiqamətinə heç bir məhdudiyyət olmadan hərəkət etdi. Bu bir daha sübut edir ki, bu gənclərin tələbləri məhz ekologiya ilə bağlıdır. Ərazilərimizə törədilən terrorla bağlıdır. Qaynaqlarımızın, yataqlarımızın talanmasını qarşı çıxmaqla bağlıdır və aksiya bu dəqiqə də davam edir. Ümumiyyətlə, aksiyanın gedişatı ilə bağlı sizə məlumat verim. Bu cür şuarlar səsləndirilir. Digər könüllülər isə arxa tərəfdə yandırılmış tonqalların ətrafında isinirlər və növbəli şəkildə bu cür şuarlar səsləndirirlər. Və bu şuarlar tək Azərbaycan dilində deyil, həm rus, həm ingilis dilində səslənir və onların əsas bir istəyi də var ki, qoy dünya ictimaiyyəti bu aksiyanı görsün. Buna səssiz qalmasın. Çünki ekoloji, terror, insanlığın məhvi, planetin məhvi deməkdir. Bu globallaşan dünyamızda ümumiyyətlə ekologiyanın məhv olduğu bir dövrdə bizim ərazilərimizdə də bu törənməsin və qoy dünya ictimaiyyəti onların səsinə səs versin. Bu gənclərin, bu könüllülərin tələbləri yalnız bundan ibarətdir. Ümumilikdə günün xülasəsi bu oldu. Hələ ki qarşıda gecə xəbərimiz var. Həmin vaxta qədər burada nələr baş verəcək? Bütün məlumatları sizə və tamaşaçılarımıza çatdırmağa çalışacağıq. Bizdən hələlik bu qədər, söz yenidən sizdə. Dilara xanım.